Selamun aleyküm. Selam. Ay selamun aleyküm. Buralar da düzelt. Yaş. Əsgərlər tipik istəyir, misiyə. Necədir vəziyyət? Dünən axşam yenə atırdılar. Tez-tez atırlar. Biz də oturduruq yerlərində. İbrahim əmi, benim... Narahat olmayın, bir iki günə gətirib verəcəm. Elə hamı elə deyir. Amma bir ay gətirib çıxarmırlar. Ha, az danış. Ver uşaqların şokolatını. Bu nədir? Həsən usta gilindi. Kimsə bir nəfər tapmalıyım göndərməyə. Qoy qalsın, mən apararam. Onsuz da birazdan evə gedəcəm. Haradansınız uşaqlar? Mən Gəncəliyəm. Fərid də Bakıdandır. Görsən, uşaqlar haradan gəliblə bizi qorumağa? Sən də az qala bir şokolatı qıymırdın ona. Ay, yox, Həşi, o nə deməkdir? Vətənimizdir, hər yeri bizimkidir. Deyəsən, sizin də ayağınız. Bəs nəcə protez düzəltdirməmsiz? Sümüyün kəsi pis yerdən deyil. Gələk əvvəlcə əməliyyat olsun. Mənim bir qohumum var, protez həkimidir. Xaricdə oxuyub, elə orada da işləyir. Amma həllin imkanında gəlib Bakıda işləyir. Həmin o dediyiniz əməliyyatları filan da eləyir. İstəsəz, mən sizlə bağlı danışaram ondan. İndi Bakıdadır. Nə bilim? Belə hələ ki, bir təhər yeriyirəm. Qorxuram, birdən əməliyyatdan sonra heç yeriyə bilməyim. Nəysə, bu malların siyahısıdır. Biraz özündə ehtiyatda ol. Onu da ver mənə. Mən gedeyim, sizə də nuş olsun. Çox sağ olun, sağ olun. Gözlə qulaqda ol. Baş üstə. Salam yoldaş kaptan. Salam yoldaş leytenant, salam. Necəsiz? Şükür. Qabaqda nə var, nə yox? Qabaqda şükür, salamatçılıq da. Şükür, yaxşı olsun. Olur olsun. Bir də burnun suyun buralara tökmə. Heç gəlmərəm. Gedib atamla oynayaram. Atanla? Hansı atanla? Ged oyna.
Araş. Nereden gelsin? Hiç futbol oynuyordum. Futbol oynuyordun? Ne yaş. Gel bırak görüm. Ver topu bana. Ay sağ ol. Ne de ver bana. Orada gazın yanında qəhdən çay var. Onları aparasan Həsən usta gələr, yaxşı? Yaxşı. İndi yox. Xörəyini ye sonra. Qardaş, biraz kənarda dur. Qardaş! Baba senle de dəzgahdan biraz uzak dur. Olam tahtan götürür. Ne inirsen o tahtanı? Hiç, lazımdı. Lazımdı götür. Gedirsən. Yeni atınlar. Gedim gedim yolda zatda qalan yoxdur ki. Getmə. Eşitmirsən, getmə. İstəyirsən bir səfək güllə də gəlib o bir sayağını qırsın. Yaş, uşaqlar yatıb səsləm. İbrahim. Qaydacaq, narad ol.
bütün rehberliği futbolcuları, Azerbaycan halkını futbol uçtuma etmeye... Atacağım kapçıdır aslında. Allah. Onda sen canı açma, ben kapının yerini verdim. Doğru ciddi. Çıt onu vur. Şimdi biz Belonya ama akşam kendi esir kapısı da her üstü de olsun. Baş. Onu indir git vur. Oh. Gel görelim. Ha. Aa. Onu takip bilen yoktu. Dün gece yaman atırdılar. Çok da kabağa gidebilmedim. Ne haber var? Malgarası telefonu yoktu. Ben bilen her şey yakışıdır. Şükür. Şükür. Ama şöhretin barısı yaman dağılıp. Mütlek neyse bir şey demeyi lazımdı. İdris'in de evi hemen cündadı. Sen bir çaya bak. Salam melek. Aleyküm. Aleyküm salam. Aleyküm salam. Aleyküm salam. Aleyküm salam. Bu da dünyanın kitifiksin pulu. Ya onu koy cibine. Yok. O cibine değil lan. Götür. Çok sağ ol. Sağ ol. Sen de sağ ol. Yakşı yol. İdris'in evine de bir şey fikirleşerek. Sen ne inirsen orada her defa? Sana dememişim benim hiç neyime değme. Hanı benim ruçkam. Defterimi niye cırmısan? Ne inirsen sen orada çekil görüm. Kızım gel bak çapar. Bağla torbaya. Gel. Gel daha iyi. Kapı hazırdır. Bir de üstü kalıp esir kapı olsun. Onu koyabilirsen da. Zühre kazmaya da bastırmaya da çömeledi. Bir de orası kalıp. Aa, gel göster görelim gel. Ah Allah. Allah. Düzeldirim niye düzeltmiyorum ki? Sen de kömeyle yersen ikimiz bir yerde düzeldirik. Sonra da hele süfte eleyerek asıl kapıyla. Ver bunu bana. Ay sağ ol. Gel buranı kendilerine bağlayalım. Omuz tarafı İsmail durarak. Yakşı. Gideyim de o tarafı. Aa. Getir görün. Çekeceğim İsmail'i de verersen bana. Bunu geriye bırak mismarlı ya. Sen oradan o mismarlar da verme lan. Ay.
Leytan salam. Senin bölümünde asker var Ferit. Başıdanlı. Xahiş edirəm tap onun şərait yarat. Onunla bir telefonla danış. Yo, narahat olma. Her şey qaydasındadır. Sen dediğimi elə və salam. Oldu. O boyda müharibə görmüş adamsan, adi bir əməliyyatdan qorxurdun. Neçə vaxtı bunu deyirdim, sənə evi tikilmiş. Şükür, özün də axır ki, başa düşdün ki, yaş ötdükcə ayaqsız çətindir. Nə qədər tez ayağın düzəlsə, bir o qədər də tez alışarsan. Qızım, bir dənə zivədəkilər də gətir. Qulaz. Abdovaya tapşırmışam. 2-3 gündən bir mal gətirib verəcəklər. İndi mən burada olmayanda dükanda göz qulaq ol da. Bir də ərzaq, pul nə lazım olsa dükandan götür, yaxşı? Yaxşı. Narahat olma. Sən də al bunu, birdən orada ehtiyacı olar, satarsan. Yox, apar bunu qoy yerinə. Hələ bilmək olmaz mənə nə qədər pul lazımdır. Yəqin ki, bəs eləyər. Götür. Sən götür. Bir də yarımçıq pula görə qayıdıb gəlməyəsən. Götür. Ata, mən təzə çıxan futbol topu alarsam Bəkidən. Alaram mən, balam. Niyə almıram? Ata, özündən müğayət ol. Çatan kimi zəng elə, yaxşı? Gözlə düzəlsin, bir dəfəlik gəl də. Bizdən nigaran qalmayı, hər şey yaxşıdır. Özündən müğayət ol. Çox sağ ol, qaqaş. Babaları çay gəlsiz qoymursan, sağ ol. Daha tez-tez gəlmirsən. Atandan nə xəbər var? Anamla danışır tez-tez. Gələcək 2-3 günə. İnşallah. İnşallah, sağ salamat gəlsin. Sağ ol. Sağ ol.
İbrahim. Çöldə çox dayanma. Soyuq olar. Gəl içəri. Qaqaş! Nədi? Gəl görüm haradasan. Necədi? Ay, yaxşıdır. Biraz yaxın gəl, biraz yaxın gəl. Ha, ay, vur. Ay, sağ ol. Az qal. Aç. Olmadı. Qal. Aferin. Hey, çöz. Vur da. Ha, ay. Ay, sağ ol. Olmadı. Vay, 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 bu nə əzəmət. Təbrik edirəm, ay İbrahim. Sevindirdin bizi. Valla, səni heyrə görməyə heç gözüm alışmırdı ya. Bax, bu başqa məsələ. Sağ ol, ay Feyzi qağa. Çox sağ ol. Sağ ol. Can sağlığın, əzizim. Sağ ol. Can sağlığı. Ya Allah. İbrahim əmi. Xoş gəlmisən. Əla görünürsən. Həmişə ayaq üstə. Amma bax, daha bundan sonra dükkanı qoyub getmək yoxdur ya. Gözüm üstündə olacaq. Bəsdir də İbrahim əmi. Mən buranı bəyəm nə vaxtsa qoyub getmişəm. Nədir? Hara qoru çıxırsan? Dünən bismillah eləmişsən, ey? Posta qalxacam, gedim görüm hardan atırlar da. Nəyinə lazımdır hardan atırlar? Sənin posta nə işin var? Yaxşı da, gedirəm birazdan qayıdacam da. İbrahim, sən vaxtında elədiyini eləmişsən. İndi əlli adamsan, otur oturduğun yerdə. Mən əlli zat deyiləm. Əməlli başda ayağım var, nə olur? Hə, ona görə razılaşdım protez düzəltdirməyə. Hə, hələ bu gün sabah döyüşə də gedəcəm. Nədir, bizi başsız qoymaq istəyirsən, hə? Yaxşı, gecə-gecə qan qaraçılı salma. Çox adamın ev eşiyi ziyan görüb. Rəhmətliyə deyən lazım idi, bu vurha burada inək haydı. Bir inəyə görə o boyda ailəni başsız qoydu. Adam heç bilmir neynəsin, nə desin, nə bilim əş. Qınama, ay bala. Heç kimi qınama. O inəyə görə yox, külfətə görə gedib. Çünki o külfəti o inəklə saxlayırdı. İndi nə inəyi var, nə də közü. İbrahim əmi. Atam dedi ki, bir saatdan sonra dəfindir. Özün çatdırsın. Geç gələrəm. Qaqaş, sən də ged evə, burada qalma. Mən biraz yubalanacağım, yaxşı?
Kardeş!